Selam, kanalıma hoş geldiniz. Yine farklı bir reseptle karşınızdayım. Bugün sizlerle kalçoni pizzası hazırlayacağız. Həqiqətən də çok güzel, çok dadlıdır. Daha önce etmemişsinizsə etməyinizi tövsiye ederim. Belə, əvvəlcə mayamızı bir qaba əlavə edib, bir paket yaş mayanın üzerine bir stəkan ilıq su əlavə edirik və karıştırırıq. Sonra üzerine 4 xörək kaşığı zeytinyağı əlavə edirik, karıştırırıq yaxşıca. Sonra başka bir qabda 500 gram unun üzerine 1 çay kaşığı duz əlavə edirik. Sonra mayalı karışımımızı unun üzerine əlavə edib yumuşak ələ yapışmayan xəmir yoğururuq. Bu kimi videoların devamının gelmeyini istəyirsinizsə, hələ də kanalıma abone değilsinizsə, abonə olmağı, zili açmağı və videoları sona qədər izləməyi unutmayın. Dəstək olan hər kəsə təşəkkür edirəm. Çox sağ olun, yaxşı ki varsınız və dəstəyə devam deyirəm. Belə devam edirik. Xəmiri yoğurduqdan sonra 10-15 dəqiqə dinlənməyə qoyuruq. Bu arada biz de içliyimizi hazırlayırıq. Mən içlik üçün göbələkdən istifadə edəcəyəm. Göbələyimi yumuşam və qabığını soymuşam. Göbələyi dilimləyirik və əvvəlcədən qızdırdığımız tavaya çox az bir duru yağ əlavə edirik və göbələkləri az qovururuq. Suyu qırana kimi belə deyək qovururuq. Öz suyu. İndi isə xəmrimizi iki hissəyə ayırırıq və kündə halına gətiririk. 10-15 dəqiqədə belə gözlədirik. İndi isə sosumuzu hazırlayırıq. Bunun üçün bizə bir ədəd soğan, bir diş sarımsaq. Məndə biber pastası olduğu üçün biber, daha doğrusu tomatı istifadə edirəm. Eğer istəsəniz sadəcə tomatdan da istifadə edə bilərsiniz. Yəni soğan, sarımsaq əlavə etməyə də bilərsiniz. Zövqə görə üzərinə duz, istiot əlavə edirik və blenderdan keçiririk. Kündəmizi yayırıq. Çox incə yaymaq lazımdır. Yağlı xəmir olduğu için çok rahat açılır. Ve sosumuzu üzerine əlavə edirik. Zövqə göre üzerine kekliyotu da əlavə edə bilərsiniz. Əvvəlcə rəndələnmiş pendiri, qalanski pendiri əlavə edirik. Sonra üzerine göbələyi əlavə edirik. 2 cür kalbasadan istifadə etdim mən. Yəni istəsəniz tərəvəz də əlavə edə bilərsiniz. Bu şəkildə uclarını birləşdiririk və açılmasın deyə içə qatlayırıq. Pişirəcəyim soba listinə əlavə edirəm. Mən bu şəkildə 2 pizza hazırladım. Üzərinə yenə sosumu əlavə edirəm və deşdəkləyirəm. Sonra yenə rəndələnmiş pendir əlavə edirəm üzərinə. Əgər pendirinin bol olmağını istəyirsinizsə, içinə çoxlu pendir əlavə edə bilərsiniz. Həqiqətən də çox gözəl, çox dadlı, çox qeyri-adi bir ləzzət var. Düzdür, eyni pizza dadını verir, amma həqiqətən də çox dadlıdır. Ben bunu ilk dəfə yeyəndə çox xoşum gəlmişdi. İndi isə test edirik. Qeyd edim ki, 180-190 dərəcəli əvvəlcədən qızdırılmış sobada bişiririk. İzlədiyiniz üçün sağ olun. Gələn videolarda görüşmək üzrə. Hələlik.